İzleyiciler, mən Rəvan müəllim. Bu videoda güvən kurslarını təşkil edəcəyik. 11-ci sinif üzrə sınavın, yəni 2-ci qrup üzrə sınavın izahını bu videoda sizə təqdim edirəm. İndi isə keçək sınava. Deməli, coğrafiyadan ilk sınav sualımız 31-ci sualdır. Bu 31-ci sualı nəzər salaq. Deyir ki, uyğunluğu müəyyən edin. Uyğunluğu müəyyən edin. Uyğunluğu əsasən deyir. Birincisi su eroziya və akkumulyativ relief formaları. Bunlar, yəni su erozion və akkumulyativ relief formaları hansı burada A, B, C, D variantında olan, A, B, C variantında olan hansılara aiddir? Bunları indi biz uyğunlaşdıracağıq. Deməli su eroziya və akkumulyativ relief formaları daha çox burada B variantına baxsaq gətirmə konusları aiddir. Yəni ki su eroziyası, akkumulyativ çökdürülmə prosesləri bu relief formasının əmələ gəlməsinə belə deyək, şərait yaradır. Yəni gətirmə konularının şərait yaradır. Bu deməli 1-ə aiddir B variantı. B variantı. İkinci arid denidasyon relief formaları, bu quraq iqlim relief formalarına aid olur. Burada əsasən gilli karslar daxildir. Yəni bir arid denidasyon relief formasına gilli karslar. Denidasyon uğramış lakolitlər isə vulkanik relief formalarına aid olan bir prosesdir. Deməli 2-yə 1-ə B, 2-yə biz burada qeyd eləyəcəyik gilli karsları. Yəni gilli suxurların ümumiyyətlə yarandığı o gilliyin arid denidasyon relief formasının təsiri ilə yaranan bir prosesdir. Üstdə isə vulkanik relief formalarına isə biz A variantında yerləşən denudasiyaya uğramış lakolitlər, yəni vulkanik qatın daxilində olan yuxarı hissəyə çıxan o bir relief formalarıdır bunlar, lakolitlərdir. Burada deməli 1-ə B, 2-ə C, 3-ə isə A variantıdır. Burada düzgün cavab variantımız, baxırıq E variantı bizim düzgün cavab variantımız olur. 32-ci test tapşırığına biz keçid alaq. 32-ci test tapşırığında qeyd edir ki, Şimali Amerika materiki haqqında doğru fikirləri müəyyən edin. Yəni Şimali Amerika materiki haqqında verilən fikirlər hansılarısa doğrusa biz onu düzgün şəkildə bura variantları seçməliyik, doğru fikirləri. Birinci, uzqar nöqtələri 2 yarım kürədə yerləşir. Burada biz görə bilərik ki, Şimali Amerikanın uzqar nöqtələri bəli 2 yarım kürədə yerləşir. Şimal və qərb yarım kürəsində yerləşir. Yəni bir bizdə bu variant düzgün variantdır. İkinci, ən uzun və bolsulu çay Şimal Buzlu Okeanın hövzəsinə aiddir. Ən uzun və bolsulu çay Şimal Buzlu Okeanın hövzəsinə aid deyil. Şimal Buzlu Okeanın hövzəsinə aid olan Mackenzie çayıdır. Burada Mississippi çayını biz burada qeyd edə bilərik. Atlantik Okeanın hövzəsinə aiddir. Ona görə bu səhv fikirdir. Bizə deyir doğru fikri müəyyən edin. Deməli bir. Sonra 3-ə baxırıq. Qərb hissəsində fəal vulkanizm prosesləri ümumiyyətlə müşahidə olunur. Bəli, qərbi yəni Kordiler dağlarında yerləşən vulkanların biz burada qeyd edə bilərik. Yəni qərbində vulkanlar mövcuddur və vulkanizm müşahidə olunur. Rainier, Shasta və s. vulkanların adlarını biz burada qeyd edə bilərik. Burada 3 də doğru variantdır, yəni doğru fikirdir. İqlimin formalaşmasında sakit okeanın təsiri Atlantik okeanın təsirindən daha çoxdur. Xeyr, burada iqlimin formalaşmasında sakit okeanın təsiri az olmasının səbəbi hündür Kordiler dağlarının yerləşməsidir qərbində. Ona görə Atlantik okeanın təsiri daha belə deyək, çox təsiri var. Səbəb ondan ibarətdir ki, şərq hissəsi, düzənlik qərb hissəsi dağlıq relief formasına aiddir. Və burada biz bunu götürmürük. Yəni səhv bizim variantımıza uyğun deyil, səhvdir. Və 5-ə baxın. Materikin cənub hissəsində qədim Kondavan aid quru parçası mövcuddur. Xeyr. Materikin cənub hissəsində qədim Kondavan aid quru parçası mövcud deyil. Bu ümumiyyətlə Lavrasiyaya aid olan quru parçasıdır. 5 səhvdir. Subtropik qurşaqda Atlantik okean sahilləri boyunca muson iqlim formalaşmışdır. Bəli, Atlantik okean sahilləri ümumiyyətlə şərq hissələrində, Şimali Amerikanın cənub şərq hissələrində subtropik qurşaq yerləşir və həmin Atlantik sahili boyu muson iqlim tipi də bu ərazidə yayılmışdır. Yəni burada 1, 3, 6 düzgün cavab variantımızdır. Burada 32-də C variantı doğrudur. Növbəti suala keçək. 33-cü sualda qeyd edir ki, xəritə sxemə əsasən hansı göllərin yerini səhv göstərilmişdir. Deməli burada baxırıq ki, yuxarı gölü düzgün təsvir olunub, Erie Ontarion düzgün təsvir olunub, Michigan gölü ABŞ-ın sərhədləri daxilində, yəni ABŞ daxilində yerləşir. Digər göllər isə sərhəddə yerləşir. Ona görə Huron və Michigan burada səhv göstərilir. Michigan burada olmalıdır. Ona görə burada Huron, Michigan düzgün göstərilməyən göllər sırasına daxildir. Yəni Erie, Ontarion yuxarılar bunlar məsələn bu variantlardan elə biz ixtisar edəndə C variantı bizim düzgün cavab variantımız olur. 34-cü test tapşırığına keçək. 34-cü test tapşırığında qeyd edir ki, çay əgər çay və qolların ümumi uzunluğu 1575 kilometrdir. Su toplayıcı hövzəsinin sahəsi isə 225 kvadrat kilometr. Olarsa bu ərazi haqqında hansı fikir söyləmək olmazdır. Deməli burada biz fikir veririk ki, bu ümumiyyətlə su toplayıcı sahəsinin hövzəsinin sahəsi bu qədərdir. Çay şəbəkəsinin sıxlığını müəyyən etmək üçün əsasən S bərabərdir verilən qolların uzunluğu bölünsün ümumi sahəyə. Və bu üsuldan biz istifadə edərək 1575-i 225-ə bölürük. O da bərabərdir 7 kilometr bölünsün kilometr kvadrat bir böyük bir rəqəmə uyğun gəlir. Gəlin bu ümumiyyətlə bu sıxlığa aid olan fikirləri biz müəyyən edək. Bu gördüyümüz kimi də bu daha çox rütbətli ərazidir. Yəni sahəsi daha çoxdur. Yəni 7 kilometr bölünsün kilometr kvadrata bərabərdir. Kimyəvi aşma prosesi intensiv gedir. Bəli, biz dedik ki, rütbətli ərazidirsə, deməli burada kimyəvi proseslər düzgün, yəni daha çox baş verər. Burada düzgün
fikir olduğuna görə bunu götürmürük. Çay şəbəkəsinin sıxlığı böyükdür. Bəli, rütbətli ərazidir. Rütbətlənmə əmsalının qiyməti 0.1 0.3 aralığındadır. Xeyr. Axı biz deyirik rütbətli ərazidirsə, deməli vahidə yaxın və vahidə bərabər və ya vahidən böyük ola bilər bu ərazilərdə. Deməli burdakı fikir səhvdir. C variantı səhvdir. Nisbi rütbətli yüksəkdir. Bəli, rütbətli olduğuna görə bu nisbi rütbətli hava şəraitləri rütbətlidir. Relyef əmələ gəlməsinin çayların rolu böyükdür. Bəli, bu böyük bir sahəyə malik olduğuna görə bu çay şəbəkəsinin sıxlığı relyefdə bu çay əmələ gəlmə, ümumiyyətlə relyefin əmələ gəlməsində çayların rolu böyük olacaq. Bu da səhv fikirdir. Daha doğrusu düzgün fikirdir, səhv olmayan fikirdir. Burada düzgün cavab variantı 34 test tapşırığında C variantıdır. Yəni rütbətlənmə əmsalının qiyməti 0.1, 0.3 aralığında dördüncü fikri səhvdir. Yəni bunu qeyd etmək olmaz. Sonra biz keçirik 35-ci suala. 35-ci suala nəzər salsaq, 35-ci sualda qeyd edir ki, Skandinaviya yarımadasına aid olmayan fikir müəyyən edin. Aid olmayan fikir var. Diqqətli olaq. Qədim platformada yerləşir və qədim dağlara malikdir. Məsələn, Skandinaviya yarımadası qədim platformada yerləşir, bəli. Və qədim dağlara da malikdir. Yəni Skandinaviya dağları qədim dağlardır. Sahilləri bu düzgündür. Düzgün olmayanı deyir. Sahilləri həm kənar dənizlərin, həm də daxili dənizlərin suvarı ilə yox, bəli. Baltik dənizi burada daxili dənizlərə, kənar dənizləri məsələn biz burada Norveç dənizləri, Norveç dənizinin adını qeyd edə bilərik. Yəni bunlar B variantında, yəni Skandinaviyaya aid olan xüsusiyyətlərdir. B variantında da aid götürmürük, yəni aiddir, yəni götürmürük. C variantına baxsaq, mülayim iqlim qurşağında yalnız mülayim dəniz tipi yayılmışdır. Xeyr. Bura fikir versək, mülayim dəniz iqlimi Skandinaviya ümumiyyətlə Skandinaviya yarımadasının müəyyən sahil boyu ərazilərini əhatə eləsə də, mülayim kontinental iqlimi isə mülayim kontinental iqlim isə onun şərq hissəsində bu iqlim tipi, yəni mülayim kontinental tipi yayılmışdır. Ona görə burdakı olan fikir düzgün olmayan fikirdir və bu C variantı doğru fikir kimi, yəni doğru variant kimi biz bunu götürəcəyik. Çünki mülayim dəniz sahil ətrafı ərazilərdə, mülayim kontinental şərq hissəsində müəyyən qədər formalaşmışdır. Fjord tipli sahillərə malikdir, bəli. Norveç sahilləri, Sognefjordu və s. bunları biz qeyd edə bilərik. E variantı, cənubda gecə və gündüz adı növbələşməsi pozulması da şimal hissəsində qütb gecə və gündüzlər müşahidə olunur. Bəli, deyir ki, cənubda gecə və gündüzlər adı növbələşməsi pozulmasa da cənubunda, bəli, şimal hissələrində qütb gecə gündüzlərdə müşahidə olunur. Bəli, bu da doğru variantdır. Daha doğrusu, düzgün variantdır. Düzgün olmayan variantımız oldu bizdə. C variantı bizim düzgün olmayan variantımızdır. 35-ci test tapşırığında düzgün cavab variantımız C variantıdır. Daha sonra biz 36-cı test tapşırığına keçid edək. 36-cı test tapşırığında cədvələ əsasən doğru olmayan fikir sıraları müəyyən edin. Burada da 36-cı test tapşırığında biz əsasən sayların və onların mənsəblərinin dənizə, körfəzə, boğaza yaxud da birbaşa okeana tökülməsi ilə bağlı biz müəyyən etməliyik. Doğru olmayanı deyirsə, biz doğru olmayan fikri burada seçməliyik, doğru olmayan variantı. Bir baxaq, Colorado çayıdır. Coloradonun mənsəbi, bəli, körfəzə tökülür. Bu Coloradonun mənsəbi Kaliforniya körfəzinə tökülür. Huanxe çayı əsasən Sarı dənizinə tökülür. Bu da doğrudur. Sarı dənizinə tökülən, yəni mənsəbi Sarı dənizində yerləşdiyinə görə ikinci Huanxe də doğru variantdır. Yəni bunları biz götürmürük. Düzgün olmayanı soruşur bizdən. Hind çayı ümumiyyətlə boğaza tökülmür. Hind çayı Ərəbistan dənizinə tökülür. Burada 3 səhvdir, yəni 3-ü biz qeyd edəcəyik, götürəcəyik. Orinoco ümumiyyətlə çayı birbaşa okeana tökülən çaylar sırasındadır. Bəli, biz bunu da düzgün, yəni bizim variantımız deyil, bunu götürmürük. Mackenzie çayı ümumiyyətlə körfəzə tökülmür. Mackenzie çayı şimal buzlu okeana tökülən çaydır və körfəzə tökülmür, birbaşa okeana tökülür. Bunu da götürürük, 3-5. Mekong çayı birbaşa okeana tökülmür. Mekong çayı ümumiyyətlə biz bunu qeyd etsək körfəzə tökülür. Cəmşərq Hintçin yarımadasında yerləşən körfəzə tökülür. Və burada 3-5-6 bizim düzgün cavab variantımız olacaq. Burada düzgün cavab variantımız Y variantıdır. 36-da Y variantı. 37-ci test tapşırığına keçid edək. 37-ci test tapşırığında qeyd edir ki, yer kürəsi öz oxu ətrafında 1 saat ərzində neçə dərəcə dönsəydi, 30 şərq uzunluğu 1 saat qurşağının şərq sərhədini təşkil edərdi. Ümumiyyətlə, dəyərli izləyəcək, 1-ci saat qurşağının şərq sərhədi 2-ci saat qurşağının ümumilikdə qərb sərhədinə uyğun gəlir və yəni tam ortalarında yerləşir. Biz bunu sadə formada, yəni daha qısa formada hesablasaq, bu verilən dərəcə, ümumi 10 dərəcə, 30 dərəcədən bir olsaydı, yəni 1 saat ərzində neçə dərəcə olmasını tapmaq üçün 30 şərq uzunluğu 1-ci saat qurşağının şərq sərhədində yerləşirsə, biz bunu ortalama ilə, yəni 1-ci saat qurşağı ilə 2-ci saat qurşağının ümumiyyətlə sərhədləri arasında ortalama hesablayaraq, yəni ki 30 dərəcə bölünsün 1.5 dərəcəyə. Yəni 1.5-ə böləcəyik və burada biz buradan tapacağıq 20 dərəcə. Yəni bu daha qısa bir yoldur, daha qısa bir ümumiyyətlə məsələni həll edir və burada elə bizim A variantı 20 dərəcəmiz də var. Yəni ki bunlar arasında olan məsafələri 1-ci saat qurşağı ilə 2-ci saat qurşağı arasında olan, yəni bunun sərhəddirsə, bunlar sərhəddirsə, 1-ci saat qurşağı 2-ci saat qurşağı arasında olan məsafə, yəni 10 dərəcə, 10 dərəcə, ümumilikdə 20 dərəcə arasında ümumiyyətlə fərq eləyəcək. Yəni 1-ci saat qurşağı şərq sərhədi də ümumiyyətlə 20 dərəcədən keçəcək. Burada 37-ci test tapşırığında düzgün cavab variantımız A variantıdır.
32-ci test tapşırığına nəzər salaq. Burada medianlar və kəsdikləri, lifatlar kəsdikləri körfəzlər haqqındadır. Gəlin bunları variantlar üzrə ümumilikdə biz baxaq. A variantında 1 Grinvich meridianıdır, 2 Atlas dağları, Kəsir bəli, 3 Şimal dənizi. Bəli, bunlar ümumiyyətlə aid, yəni birinci aiddir, burada düzgündür. 2-yə baxsaq, Ekvator, 3 Şərqi Afrika yaylası, bəli Kəsir, D Ərəbistan dənizi, bu kəsmir. Deməli burada A variantında bu variant səhvdir, avtomatik çıxılır. B variantı 1 Grinvich, 4 Pirney dağları, Pirney dağları da bəli bu ərazini ümumiyyətlə kəsir. 4 Pirney dağları kəsir, A Şimal dənizini kəsir, bəli Grinvich, 2 Ekvator, Şərqi Afrika yaylası, 3 B Qvineya körfəzi düzdür, bu da doğrudur, yəni Qvineya körfəzindən keçir Ekvator, 3-ə baxaq, Şimal tropiki, 1 Hakkari yaylası, D Ərəbistan dənizini də bəli kəsər, ümumiyyətlə Şimal tropiki. Burada düzgün cavab variantımız B variantıdır. Gəlin C variantına da baxaq, 1 Qvineya meridianı, 1 Hakkari yaylası, ümumiyyətlə kəsmir, düzgün deyil, bu da düzgün deyil. D-yə baxaq, 1 Qvineya meridianı, 4 Pirineya dağları, B Qvineya körfəzi, Qvineya körfəzi ümumiyyətlə bu düzgün deyil. 3 Y variantına baxaq, 1 Grinvich, 2 Hakkari yaylası, ümumiyyətlə bu da düzgün variant deyil. Burada 38-də düzgün cavab variantımız B variantıdır. Sonrakı test tapşırığımıza biz nəzər salaq. 39-cu test tapşırığına nəzər salaq. 39-cu test tapşırığında sentyabr 20 sentyabr tarixində günorta vaxtı A nöqtəsinin şaqı basılmış deyilən kölgəsinin uzunluğu 0 metrdir. Deməli, bax 20 sentyabr tarixində günorta vaxtı, yəni ki 12:00-da 20 sentyabr tarixində A nöqtəsinə şaqı basılmış deyilən kölgəsinin uzunluğu 0 metrə bərabərdir. Yəni ki burada kölgə olmursa, deməli burada günəş həmin A nöqtəsində zenitdədir və 20 sentyabrsa bu deməli ekvator üzərində günəş zenitdədir və nəticədə kölgənin ümumiyyətlə cismin kölgəsinin uzunluğu da 0 metrə bərabərdir. Həmin burada yerləşən A nöqtəsində də saat günorta vaxtı olduğuna görə 12:00-dur. İndi burada qeyd edir ki, həmin anda Cape Town şəhərində 34 cənub enliyi, 18 şərq uzunluğunda yerləşən Cape Town şəhəri yerli vaxtla saat 6:00 olarsa A nöqtəsi Cape Town şəhərində hansı istiqamətdə yerləşmiş olacaq? Və burada biz qeyd edirik ki, bax, deməli cənubda yerləşir, 34 cənub enliyində yerləşir Cape Town şəhəri, 18 şərq uzunluğunda. Deməli burada da 6:00-dur. Deməli A məntəqəsində 12:00-dursa, bu Cape Town, yəni Avstraliyada yerləşən Cape Town şəhərində 6:00-dur. Deməli A məntəqəsindən geridədir. Bu saat baxımından da geridə yerləşir. Yəni Cape Town daha da qərbdə yerləşir. 18 şərq uzunluğu da belə qeyd edərik və buranı da Cape Town qeyd edir. Burada da 6:00-dur. Yəni 6:00-dur, 6 saat belə deyək zaman fərqi də var. Və deyir A nöqtəsi Cape Town şəhərindən hansı istiqamətdə yerləşir? Cape Town-un da koordinatını bildik, A nöqtəsinin də koordinatını bildik və görürük ki, şimal şərq istiqamətində Cape Town şəhərindən A nöqtəsi şimal şərq istiqamətində yerləşir. 39-cu test tapşırığının düzgün cavab variantı A variantıdır. Növbəti test tapşırığına biz keçid edək. 40-cı test tapşırığında deyir ki, rəqəmlərə uyğun gələn okean cəryanlarının müəyyən edin. Rəqəmlərə uyğun gələn okean cəryanlarını müəyyən edin. Və biz burada okean cəryanlarını ümumiyyətlə müəyyən etməliyik bu xəritəyə əsasən. Birinci cəryana nəzər salaq. Birinci cəryanda görürük ki, burada 40-da birinci cəryanda Şimali Amerikanın şərq hissəsində yerləşən Gulf Stream və yaxud da Gulf Stream cəryanını ümumiyyətlə hərəkət istiqamətidir. Yəni həmin o cəryandır Gulf Stream cəryanı. İkinci cəryan bizdə isti cəryandır, onu da xatırladım. İkinci cəryanımız Kanar cəryanıdır. İkinci cəryanımız Kanar cəryanıdır. Kanar cəryanı. Üçüncü cəryanımıza nəzər salaq. Üçüncü cəryanımız daha çox Braziliya cəryanına aiddir. Braziliya cəryanına. Dördüncü cəryanımız Braziliya cəryanı, isti cəryandır. Deməli, bunlar daha çox işarəsi ilə onların yazsam daha yaxşı olar. Deməli, Braziliya cəryanı isti cəryandır. Dördüncü cəryan isə Afrikanın qərb hissəsində yerləşən biz soyuq Bengel cəryanının adını qeyd edəcəyik. Bengel cəryanı, soyuq cəryan. 5 isə ən uzun cəryanımız, ümumiyyətlə cəryanlardan olan qərb küləkləri cəryanıdır ki, soyuq olan qərb küləkləri cəryanına aiddir. Deməli, birinci cəryanımız Gulf Stream, yer adı ilə Gulf Stream. İkincisi Kanar, üçüncüsü Bengel, daha doğrusu Braziliya. Dördüncüsü Bengel, beşincisi isə qərb küləkləri. Burada olan variantımıza biz nəzər salsaq, Şimal Atlantik bir aid deyil. Gulf Stream, Kanar, Cənubi Passat, xeyr, 3 Cənubi Passat aid deyil. Burada yəni ki, bunlar çıxdı. C variantına baxaq. Antil, xeyr, bu da düzgün deyil. Şimal Atlantik, Gulf Stream, Kanar, Braziliya, Bengel və qərb küləkləri. Y variantı üçün cavab variantımızdır. Sonra 41-ci test tapşırığına keçid alaq. 41-ci test tapşırığında qeyd edir ki, havanın temperaturunun illik gediş qrafikinə əsasən aid olduğu məntəqə üçün doğru olmayan ümumiyyətlə fikri müəyyən edə. Yəni bu doğru olmayan bir hissədir, fikirdir. Burada baxırıq ki, temperatur 5 dərəcədən 25 dərəcəyə qədər olan bir temperaturdur. Doğru olmayan fikri təbii ki, bizdən istəyir. Doğru olmayan fikri burada doğru deyil. Temperatur 25-5 dərəcə arası olur və daha çox temperaturun yüksək olması qış aylarına, bu cənub yarımkürəsində yerləşir. Bəli, burada A doğrudur.
Daha sonra biz buradan baksaq B variantı Hindistan'da, Hindistan yarımadasında yerleşir. Hindistan yarımadası şimal yarımkürəsində yerləşdiyinə görə biz bunu düzgün götürə bilmərik. Yəni doğru deyil də bu. Niyə görə? Çünki bu cənub yarımkürəsinə aid olan bir diaqramdır, iqlim diaqramıdır, temperaturun gedişidir. Burada düzgün cavab variantımız elə B variantı. Digərlərinə də baxaq. Çünki Hindistan şimal yarımkürəsində yerləşdiyinə görə bu düzgün variant deyil. Havanın orta iliyi temperaturu 10 dərəcədən yüksəkdir. Burada orta iliyi temperaturu biz nəzərə alsaq, bəli, məsələn, bunlar toplayırıq 20 dərəcə, 25 dərəcə, 15 dərəcə, bunlar aylar üzrə bunlar bir-birinə toplayanda təxmini ilə 10 dərəcədən yüksək bir hava şəraiti yaranır, yəni doğrudur. İli temperatur amplitudası 25 dərəcədən daha aşağıdır. 25 dərəcədən də daha aşağıdır. Ümumiyyətlə 25 dərəcədən aşağıdır orta illik temperatur amplitudası, müsbət 25, mənfi ümumiyyətlə 5. Daha doğrusu 5 dərəcə, müsbət 5 dərəcə arasındadır. Bəli, 20 dərəcə, yəni 25 dərəcədən temperatur amplitudası azdır. Amplituda deyəndə onu yadınızda saxlayın ki, ayın ən belə deyək də yüksək temperaturu ilə orta illik ən yüksək temperaturla ən aşağı temperatur arasında fərqdir. Yüksək temperatur məsələn ən maksimum 25 dərəcə ümumiyyətlə amplitud alınıbsa, ən aşağı məsələn 5 dərəcəyə qədər alınıb. Bu da məsələn doğru variantdır. Sonra 41-in digər variantlarına da nəzər salsaq, digər variantlar desən düşməyib. Burada düzgün cavab variantımız dəyərli izləyicilər B variantı. Hindistan yarımadasında yerləşmir bu. Bu cənub yarımkürəsində yerləşir. Ona görə Hindistana aidiyyatı yoxdur. Sonra 42-yə keçid alaq. Avrasiyanın uzqar qərb, Afrikanın uzqar şərq və Avstraliyanın uzqar şimal nöqtəsində yerləşən yarımadasına oxşar xüsusiyyət müəyyən edin. Avrasiyanın uzqar qərb nöqtəsi yerləşir Pirineydə. Pirinei. Afrikanın uzqar şərq nöqtəsi Somali. Avstraliyanın uzqar şimal nöqtəsi isə Keyp York. İndi bura ümumi deyir, oxşar xüsusiyyətlərini müəyyən edin. Günəş ildə 2 dəfə zenitdə olur, Pirineydə olmur, Somalidə olur, Cape Yorkda olur, ancaq Pirineydə olmur. Keçid iqlim qurşaqlarında yerləşir. Pirinei ümumiyyətlə subtropik iqlim qurşağında yerləşir, Aralıq dənizində, Somali subekvatorialda, Cape Yorkda cənub subekvatorialda yerləşən yarımada olduğuna görə bunu götürmək olar. Yəni 42-də B variantı düzgün variantımızdır. Digərlərinə də baxaq. Soyuq okean cərəyanı təsirindən məruz qalırlar. Pirinei ümumiyyətlə qalmır, Somali qalır, Cape Yorkda aidiyyatı yoxdur. Ümumiyyətlə düzgün deyil bu. Sahil eyni okean suları ilə yox, xeyir, Atlantikdə biri, biri Hindli biri də ümumiyyətlə Hind okeanına aiddir. Hissəsi də Sahil okeanı. Şərq yarımkürəsində yerləşir, xeyir, Pirinei qərb yarımkürəsində düzgün variant ilə B variantıdır. 43-cü test tapşırığına biz keçid alaq. Burada Azərbaycan iqliminə aid olan ümumiyyətlə bir sualdır. Qeyd edir ki, xəritə sxemi əsasən cədvəldə doğru sıranı müəyyən edin. Baxaq, 1. Soyuq iqlim tipində yerləşirlər. Bax, bu qeyd olunan 1-1 aid olan veriləcək rəqəmlər soyuq iqlimdə. Baxaq, 1. Naxçıvan orta dağlıq hissələri yay quraq keçən soyuq iqlim tipinə aiddir. Bəli, bir düzdür. Biri biz götürürük. 2-yə baxaq. Burada da əslində Kiçik Qafqazın orta dağlıq qismində yüksək dağlıq hissələri yerləşdiyinə görə mülayimdən sonra daha çox soyuq iqlim tipinin, yəni qışı quraq keçən soyuq iqlim tipi yerləşir. 1, 2-ni biz götürə bilərik. Doğrudur. 4-ə baxaq. Burada da əslində soyuq iqlim tipi yerləşir. Ümumiyyətlə Böyük Qafqazın şimal şərq hissəsində. Ümumiyyətlə qışı quraq keçən soyuq iqlim tipi. Burada 1, 2, 4 burada doğru variantdır. Yəni bunların verilən rəqəmlər hamısı soyuq iqlim tipində yerləşir. Biri biz doğru götürəcəyik. 2. Yerləşdiyi ərazidə Kainozoy erasının çöküntüləri üstünlük təşkil edir. 3-ə baxaq. Bəli, Qanıq Ərəçayda ümumiyyətlə Kainozoy erasının çöküntülərinə rast gəlinir. Burada 5-də baxsaq, 5-də də Bəllən Kənovanda Kainozoy erasının çöküntüləri rast gəlinir. 6-da da Kainozoy erasının paleogen ümumiyyətlə çöküntülərinə də rast gəlinir. Ümumiyyətlə 3-5-6 da doğru variantdır. Daha sonra biz buradan növbəti olan 3-cü ümumiyyətlə variantına baxaq. 2-3-4 tektonik qalxma zonasında yerləşir. 2 Bəli, tektonik qalxmadır. Kiçik Qafqaz qalxması 3. Burada tektonik qalxma zonasında yerləşir 1. 3-ə baxsaq, Qanı Xəyirçay Kürarız dağ arası çökəkliyinə aiddir. 4. Burada Böyük Qafqaz qalxmasıdır. Bu səhv fikirdir. Ona görə 3-ü biz çıxırıq. Səhv fikirdir. Sonra yay quraq keçir. 1. Bəli, bir də yay quraq keçən soyuq iqlim 5. Burada bəli, ümumiyyətlə yay quraq keçən mülayimsiz iqlim 6 da ümumiyyətlə yay quraq keçən mülayimsiz iqliminin Böyük Qafqaza yayıldığı hissədir. 1. Burada 4-də düzgün variantdır. Bunu da düzgün variantı seçib götürürük. Oldu ki, bizdə 1, 2, 4. A variantı bizdə doğru variantdır. 5-ə baxaq, yanıta il boyu bərabər paylanır. 4, 5, 6. Ümumiyyətlə, xeyr, bunlar biri yayda, biri də ümumiyyətlə, bunlar 5, 6. Yay vaxtı, quraq, qış vaxtı sulu olur. Ona görə bu da səhvdir. Filiz faydalı mənşəli faydalı qazıntılar yayılmışdır. 1-də, 2-də, 3-də. Bunlar gücəncə, ümumiyyətlə, qan xəyri sayda aidiyyatı yoxdur. Bu da səhvdir. Və burada biz düzgün cavab variantımız A variantıdır. 43-cü test tapşırığında. Sonra 44-cü test tapşırığına biz nəzər salaq. 44-cü test tapşırığında qeyd edir ki, daimi qar xətti yuxarıda yerləşən K zirvəsi, daimi qar xəttindən yuxarıda yerləşən K zirvəsi, atmosfer təzyiqi 580 mm civəsindədir. El zirvəsində isə atmosfer təzyiqi 330 mm civəsindədir. Bu zirvə daimi qar xəttindən aşağıda yerləşir. Biri daimi qar xəttindən yuxarıda yerləşir, biri daimi qar xəttindən aşağıda yerləşir. Hər iki dağın şimal yarımkürəsində ətəkləri dəniz səviyyəsində və normal atmosfer təzyiqində yerləşdiyi nəzərə alaraq ətəkləri, bəli, yerləşini nəzərə almaqla verilən məlumata düzgün fikri müəyyən edin. Deməli, bunlar
K-nın ümumiyyətlə zirvəsi, K-nın zirvəsi atmosfer təzyiqi zirvəsində 580-dir K-da. K dağında, K-da 580-dir. 760-da da bunun normal ümumiyyətlə onun ətəyində yerləşir. Və bunun arasında ümumiyyətlə hündürlüyünü tapsaq biz bununla bunun arasında 760-dan 580-i çıxanda burada deməli qalır 180. 180 ümumiyyətlə 180 millimetre Sivestonun fərqi alır. Burada da el məntəqəsinə baxsaq, atmosfer təzyiqini tapsaq, el məntəqəsinin atmosfer təzyiqini el məntəqəsində də 330 millimetre Sivestondur. Burada 760'dır, yani normal atmosfer təzyiqindədir. Burada isə el məntəqəsində atmosfer təzyiq fərqi 430 millimetre Sivestondur. İndi bunlar ümumilikdə hündürlüyə çevirsək, baxarıq ki, burada 4300 elin hündürlüyüdür, 4300. Onu necə hesabladıq? Yəni ki, 10 metrdə 1 mm Sivestonsa 430 mm-də də x-dir. Onu belə tapdıq. K-da isə 1800 mm, ümumiyyətlə 1800 metrdir. İndi burada deyir, hər iki zirvə eyni coğrafi enlikdə yerləşir. Ümumiyyətlə daim qar xəttindən yuxarıda yerləşən K zirvəsi ümumiyyətlə daha çox qütb ətrafı ərazilərdə yerləşir. Yəni 1800-ə arasındadır, qütb ətrafa yaxın mülayim şimal hissələrində yerləşir. Ona görə bu düzgün cavab variantımız deyil 44-də. Yəni eyni ümumiyyətlə coğrafi uzunluq enlikdə yerləşmir. B-yə baxsaq, elin zirvəsi qütb və gecə gündüzləri ümumiyyətlə müşahidə olunur. Daha çox qütb gecə gündüzləri müşahidə olunmur. Yəni 66.5-dən cənubdadır. Çox da ümumiyyətlə şimala keçmir bu ümumiyyətlə el məntəqəsi. Daha çox ekvatorial ərazilərə yaxındır, yəni subtropik ekvatorial ərazilərə. K zirvəsi şimal qütbünə daha yaxındır. K-nın zirvəsi şimal qütbünə daha yaxındır. Bunu nəzərə alsaq görsək ki, 1800 metrdir. Yəni elə burada K zirvəsi daha çox qütb ətrafı əraziyə daha yaxın olduğuna görə ümumiyyətlə biz bunu qeyd edə bilərik. Ümumiyyətlə şimal qütbünə daha yaxın olmasını. El zirvəsi ekvatordan daha uzaqda yerləşir. Burada xeyr, ekvatora daha yaxındadır el zirvəsi. 4300 metr hündürlükdə ümumiyyətlə burada qar xəttinin yuxarı getməsi burada daha çox ekvatora yaxın ərazilərdə, yəni subtropik zonalarda yayılan bir ərazidir, zirvədir. K zirvəsi subtropik qurşaqda yerləşir. Xeyr, K zirvəsi subtropik qurşaqda yerləşmir. Bu daha çox qütb ətrafı ərazilərdə olan mülayim subarktik iqlim qurşaqlarında yerləşən bir zonada yerləşən ümumiyyətlə hündürlüklü zirvədir. Burada düzgün cavab variantımız elə K nöqtəsi ümumiyyətlə şimal qütbünə daha yaxın yerləşir. C variantı. 44-də düzgün cavab variantımız C variantıdır. Sonra 45-ci test tapşırığına biz keçid alaq. 45-ci test tapşırığında qeyd edir ki, hansı ərazidə subtropik iqlim qurşağının bərabər rütubətli iqlim tipi formalaşmışdır? Ümumiyyətlə bərabər rütubətli iqlim tipi subtropik iqlimin cənub ümumiyyətlə yarımkürədə yayılan ümumiyyətlə iqlim tipidir. Və buraların Nallarpor düzənliyinə biz nəzər salsaq, Nallarpor düzənliyi ümumiyyətlə Avstraliyanın mərkəz hissəsində bu hissədə yerləşir və bu artıq daha çox kontinentala ümumiyyətlə aiddir. Kontinental tipinə, ümumiyyətlə bərabər rütubətli şərq hissəsinə daha çox yayılmışdır ümumiyyətlə subtropik iqlimi. Burada deməli analar bu düzgün deyil. B variantı Laplatır. Laplatır ümumiyyətlə Cənubi Amerikanın şərq hissəsində yerləşir. Qərbində ümumiyyətlə subtropikin aralıq şərqində isə bərabər rütubətli zonası yerləşir. Bəli, bu düzgün variantdır. Laplata A variantı, B variantı düzgündür. Efiopiya yaylası ümumiyyətlə subtropikə düşmür. Bu subekvatorial iqlimə aiddir. Böyük Çin düzənliyi subtropikin ümumiyyətlə şərq hissəsində yerləşən muson padan ovalığı da ümumiyyətlə subtropikin aralıq dəniz iqliminə aid olan ümumiyyətlə ərazidir. Burada elə düzgün cavab variantımız 45-də B variantıdır. Laplata ovalığı, Cənubi Amerikada yerləşən Laplata ovalığı. 46-ya biz nəzər salaq. 46-cı test tapşırığında qeyd edir ki, uyğunluğu müəyyən edin. Birinci şəkildə biz kükürt kolçedanının adını biz ümumiyyətlə şəklini görə bilərik. 2. Burada gipsdir. 3 isə civədir. Gips, civə. Civə. Deməli, kükürt kolçedanı biz burada daha çox toğanlı və çıraqdərə yataqlarının adını biz qeyd edə bilərik. Burada B-dir. B-dir də yayılmışdır ümumiyyətlə. Göygöldə toğanlı və çıraqdərə. Gips yatağı Ağcakənd. Şeyə biz C-ni qeyd edə bilərik. Civə yatağı isə ümumiyyətlə Girgəçay, Narzanlı, Lefçay, Ağ yataq, Şorbulaq. Burada Kəlbəcər və Laçında yerləşən Girgəçay və Lefçay aid edə bilərik. A, Y. A və Y variantı. Burada düzgün cavab variantımız 1, B, D, 2, C, 3, A, Y. Burada A variantı 46-da düzgün cavab variantımız da aiddir. A variantı. Sonra növbəti test tapşırığımız olan 47-yə keçid alaq. 47-ci test tapşırığında qeyd edir ki, Nazca və Cənubi Amerika litosferi toqquşma səbəbi olmuşdur. Ant dağlarının yaranmasına. Ümumiyyətlə, Nazca və Cənubi Amerika litosfer tavası toqquşduğu zonada Ant dağlarının yaranmasına ümumiyyətlə təsiri olmuşdur. Bəli, burada bir düzgündür. Yəni, düzgün biz götürəcəyik burada. Burada düzgündür. İki, daha doğrusu iki yox, birə baxdıq. Biz biri düzgün qeyd elədik. İkiyə. Sakit okeanda Çil və Peru novları formalaşmasına. Bəli, burada toqquşma zonasında, subduksiya zonasında novlar, sahildə uca dağlar ümumiyyətlə yaranmışdır. Yaranır daha doğrusu. Sonra
Saç tökən vulkan Pasqa və Aulet adalarının yaranması. Xeyr, bu Aulet Pasqa, Pasqa məhz qərb ayrılma zonasında yerləşir. Saç tökənsında Aulet şərq saç tökənin qərb sahillərində yerləşir şimal hissəsində. Bu aidiyyatı deyil. Subduksiya proseslərinin baş verməsinə bəli, bu düzgündür. Toxumuq Orisova vulkanların vaxtaşıb püskürməsinə, məhz bu şimali Amerika'ya aid olan vulkanlardır. Brazilya parçalanması, Dendosiyanın mərkəz olması bunun da aidiyyatı yoxdur. Burada 1, 2 və 400-cü cavab variantımız D variantıdır. Sonra növbəti test tapşırığı, 8-ci test tapşırığına keçid edək. 8-ci test tapşırığında qeyd edir ki, Ceyransöl acınohurunu fərqləndirən xüsusiyyətləri, Ceyransölün acınohuru, acınohurdan ümumiyyətlə fərqləndirən xüsusiyyətlərini biz qeyd edəcəyik. Burada əsasən Kür və Qabarlı çaylarının arasında qalan ərazini əhatə edir. Kür və Qabarlı çaylarının. Bəli, Qabarlı və Sərhəd çayıdır. Kür də o, ümumiyyətlə Kürün daha çox sol sahilində yerləşir. Bir düzgün götürə bilərik, acınohurdan fərqləndirən xüsusiyyət kimi götürə bilərik. Bir düzdür. Burada bir düzdür. 2. Neogen söküntülər yayılmışdır. Bu ümumiyyətlə Ceyran çöldə adına orada neogen söküntülərinə rast gəlinir. Bu fərqləndirən xüsusiyyət ümumiyyətlə deyil. Kür çökək tektonik çökməsində yerləşir. Burada ikisi də kür tektonik çökməsində yerləşir. Yarım səhra quru çöl iqlimi yayılmışdır. Burada yarım səhra quru çöl iqlimi ikisində də yayılmışdır. Neft ehtiyatlarına malikdir. Bəli, Ceyran çöldə neft ehtiyatları mövcuddur, dəyərli izləyicilər. Burada 1-5 düzgün cavab variantımız D variantıdır. 49-cu test tapşırığına keçid alaq. Sahillərində iki okean suları yuan müvafiq olaraq adalar və yarımadalar. Sahilləri iki okean suyunu yuyur bu adaların. Baxaq, Yava adası. A variantına nəzər salsaq, burada Yava adası həm Hind okeanı, həm Sakit okeanı sahillərini yuyur. Cənub hissəsi Hind, şimal sakit. Odlu torpaq. Odlu torpağı da həm Atlantik, həm Sakit okean suları ilə yuyulan adalardır. Gəldik burada yarımadalarda Cape York, həm Hind, həm də sakit. Scott, həm şimal buzlu, həm də Sakit okeana aid olan ümumiyyətlə sahillərini yuyan ümumiyyətlə adalar və yarımadalardır. Burada Tasmaniya, Yeni Gvineya, Alyaska və Kamçatka ümumiyyətlə burada Kamçatkanı ilə buradan çıxırıq, Yeni Gvineya çıxırıq. Sumatra, Kalimantan, Hintçin, Malakka ilə Kalimantan buradan çıxır, Newfoundland, İslandiya, Arnhemland, burada məsələn bu çıxır, Yeni Zelandiya, Qrenlandiya, Skandinaviya, Somali, Somali ilə buradan çıxır. Yəni, bütün cavab variantımız ilə A variantıdır. Yava, Orta Torpaq, Cape York və Skot, ümumiyyətlə, yarımadaları. Sonra 50 CTS tapşırığına biz keçid alırıq. 50 CTS tapşırığında cədvəl əsasən doğru sıranı müəyyən edin. Cədvəl əsasən doğru sıranı biz müəyyən etməliyik. Burada Ömər aşırımı. Ömər aşırımı ümumiyyətlə, hündürlüyü 3000-dən yuxarı olan bir aşırımdır və Murovdağ silsiləsində yerləşir. Burada Murovdağ silsiləsində yerləşdiyinə görə hündür dağda yerləşir. Mezozoy süxurları burada yayılmışdır. Bəli. Bir burada doğru variantımızdır burada. Sonra biz Qırqız zirvəsinə nəzər salsaq, Qırqız zirvəsi ümumiyyətlə Şərqi Göyçə silsiləsində yerləşmir. Qarabağ silsiləsində yerləşir. Bu səhv fikirdir. Biçənə aşırımı Dərələyizdə yox, Zəngəzur silsiləsində yerləşir. Bu da səhv fikirdir. Yarıdağ zirvəsi Baş Qafqazda ümumiyyətlə yerləşmir. Yarıdağ silsiləsi burada. Bu da səhv fikir kimi biz qeyd edəcəyik. Qız yurdu zirvəsi Talış dağlarında və Talış silsiləsində yerləşir. Kaynazoydu, bəli düzdür. Tufandağ zirvəsi Baş Qafqazdadır, bəli Mezozoy silsiləsi, Mezozoyun Yura suxurlarının, ümumiyyətlə yaşlı suxurlarına aid olan ərazidir. Burada 1, 5, 6 C variantı üçüncü cavab, testlə üçüncü cavab variantımızdır. 50-ci sualdan sonra 51-ci test tapşırığına biz nəzər salaq. 51-ci test tapşırığında qeyd edir ki, verilmiş iqlim diaqramı əsasən düzgün fikri müəyyən edin. Biz birincisi diaqramı nəzər salsaq, diaqramda görərik ki, bu həmin ərazi ümumiyyətlə biri Lənkərandır. Birincisi 14 orta temperatur, 1402 yağıntı, 1036 yağıntı 12.5 ilə Zaqatala'dır. Lənkəran və Zaqatala əraziləri ümumiyyətlə verilmişdir. Burada indi düzgün fikirlər müəyyən edəcəyik, verilmiş iqlim xüsusiyyətlərinə əsasən. Diaqramın hər ikisi mülayim istilik iqlim tipinə aiddir. Diaqramların hər ikisi mülayim istilik iqlim tipinə aiddir. Burada baxsaq Lənkəran və Zaqatala'nda, bəli, Lənkəranda yayı quraq keçən iqlim tipidir. Burada Lənkəran ümumiyyətlə ərazisində Zaqatalada isə ümumiyyətlə qışı quraq keçən iqlim tipi mövcuddur. Burada bir doğru fikirdir. Sonra hər iki diaqrama aid olmuş iqlim yarım tiplərinin yayıldığı ərazi respublikamızın ümumi ərazisinin yarıdan çoxunu əhatə edir. Yayıldığı ərazi yarıdan çoxunu əhatə etmir. Bu iqlim tiplərinə aid olan mülayimisi yarıdan çoxunu əhatə etmir. Bu səhv fikirdir. İkinci diaqrama aid olduğu iqlim yarım tipi formalaşması səbəb Orta Asiya hava kütlələrinin təsiridir. Ümumiyyətlə mülayimisi iqlimin formalaşması bu Orta Asiya hava kütlələrinin təsirinə aid deyil. Ümumiyyətlə, bu təsir eləmir buna. Birinci diaqramada olan iqlim tipi yarım vilayət Lənkəran ovalı Böyük Qafqaz, Kiçik Qafqazın cənub şərq qurtaracağına aiddir. Bəli, bu da doğrudur. 1-4 aiddir. Hər iki diaqramada olduğu iqlim tipinə Naxçıvan ərazisində rast gəlinmir. Bəli, Naxçıvan ərazisində bu ümumiyyətlə iqlim tipi, mülayim istilik iqlim tipinin bu növlərinə aid rast gəlinmir. Bu da doğru fikirdir. İkinci diaqramada olan iqlim yarım tipi yalnız Qanı Xəlilçay çökəkliyində formalaşmışdır. Xeyr. Bu Kiçik Qafqazda da formalaşmışdır. Böyük Qafqazda da. Buna görə bu səhv fikirdir. Burada düzgün cavab variantımız 1, 4 və 5 D variantı düzgün cavab variantımızı qeyd edirik. Sonra 52-ci test tapşırığına nəzər salaq. Yer kürəsi orbit müstəvisi 68 mil dərəcə mildə olarsa, tropik işıqlanma quşağının şimal sərhədi ilə başı arasında ən qısa məsafə 1/3 9 milyon miqyas xəritədə neçə santimetr olar? Deməli,
Eğer yer kürəsi öz orbitinə 68 dərəcə meyilli olarsa, qütb dairələri 68 dərəcədən, tropiklər isə 22 dərəcədən keçəcək. Bunu bilməliyik. Və Bakı şəhəri arasında bir məsafə. Burada biz bilirik ki, 40 dərəcə şimal enliyində Bakı şəhəri yerləşir. Və bundan şimal tropikin, ümumiyyətlə tropikin şimal sərhədi də 22 dərəcəyə təsadüf edir. Yəni 40 dərəcə ilə 22 dərəcə arasında məsafə 18 dərəcəyə təsadüf edir. Onun da meridional istiqaməti hesablandığına görə 111-ə vururuq. O da 1900 bərabərdir 1998. Və deyir, həmin bu məsafə bir bölünsün izahı miqyası çevrəndə 90 kilometr miqyasda neçə santimetr olar? Yəni 1 santimetrdə 90 kilometrdirsə, bəs 1998-də neçə santimetrə bərabərdir? X də bərabərdir. 1998 böləndə 90 kilometrə 22 tam onda 2 santimetrə bərabərdir. Bu da düzgün cavab variantımız B variantıdır. Növbəti 53-cü test tapşırığına nəzər salaq. 53-cü test tapşırığında qeyd edir ki, Qərbi Sibir düzənliyi ilə Qərbi Avstraliya yaylasının fərqli xüsusiyyətləri. Yəni Qərbi Sibirdə olan, Qərbi Avstraliyada olmayan xüsusiyyəti biz burada nə etməliyik? Ümumiyyətlə biz müəyyən eləməliyik. Burada indi biz xüsusiyyətlərə baxaq. Yalnız bir ölkənin ərazisində yerləşir Qərbi Sibir, Qərbi Avstraliya. Bunlar eyni oxşar xüsusiyyətlərdir. Yəni fərqli bir xüsusiyyət deyil bu. Bu ümumiyyətlə götürmürük. Fərqli xüsusiyyəti bizdən istəyir. Neft və qaz ehtiyatları ilə zəngindir. Bəli, Qərbi Sibir düzənliyi neft və qaz ehtiyatları ilə çox zəngindir. Bu Qərbi Avstraliyadan fərqləndirən xüsusiyyətdir. İkini biz götürürük. İki. Daha sonra Cavan platformada yerləşir. Bəli, Cavan platformalar arasında biz Qərbi Sibir platformasında adını biz çəkirik. Burada 2, 3 düzgün cavab variantıdır. Və 4-ə baxaq. Ərazidə axan çaylar yalnız bir okean hövzəsinə aiddir. Bu da eyni xüsusiyyətlərdir. Seismik cəhətdən sabitdir. Bu da eyni xüsusiyyətdir. Platforma sahəsində yerləşir. Geniş bataqlıqlar var. Bəli, bu Qərbi Sibir ümumiyyətlə platformasında Qərbi Sibir düzənliyinə aid olan, xas olan bir xüsusiyyətdir. Bu Qərbi Avstraliyada olmayan bir xüsusiyyətlərdir. 2, 3, 6 burada 53-də düzgün cavab variantı 2, 3, 6-dır. 54-cü test tapşırığına biz nəzər salaq. 54-cü test tapşırığında Qırmızı Dəniz, Ədən və Bengal körfəzinin hər birinin 5 litr suyu buxarlandırılmış və buxarlandırılan nəticəsində Ədən körfəzinin alınan duz miqdarı Qırmızı Dənizin alınan duz miqdarına 25 daha az, Bengal körfəzinin alınan duz miqdarı isə 25 qram daha çoxdur. Bengal körfəzinin duzluğunu hesablayın. Deməli biz ümumiyyətlə hər birindən 5 litr suyundan suyu ümumiyyətlə buxarlandırılmışdır. Biz elə Qırmızı Dənizdə 1 litrində, 1 litrində biz bilirik ki 42 promil ümumiyyətlə qram duz var. Bəs 5 litrində nə qədər duz olacaq? Bu da x-ə bərabərdir. 200 ümumiyyətlə 10 qram duz olacaq, yəni buxarlanacaq. Və burada biz görürük ki, Qırmızı Dənizdə 210-dur. Və bu deyir ki, Qırmızı Dənizin alınan duzun miqdarından bu Ədən körfəzində 25 qram daha az. Yəni burada 210-dan 25 çıxanda qalır 190-185 qram. Yəni Ədəndə 185 qram. Və Bengal körfəzindən alınan duzun miqdarından isə 25 qram çox. Yəni burada Bengaldan artıq 25 qram çoxdur Ədən ki. Bu da edir 160 qram. Bengal da bərabərdir 160 qram. Bax, bunlara duzluğa malikdir. İndi deyir ki, Bengal körfəzinin duzluğunu hesablayın. İndi burada Bengal körfəzinin biz görürük ki, 160 qram alınıb 5 litrə. Bəs indi burada, bunları silin bir dəqiqə. Deməli, bəs deyir, Bengalda deməli 5 litrə 160 qram alınırsa 1 litrə nə qədər alınır? Bunu da, yəni ki, artıq biz duzluğu təyin etməliyik, tənasüblə həll elədik. 5x bərabərdir 160, x də bərabərdir 32 promil. Yəni ki, 32, 1 litrində 32 qram duz, ümumiyyətlə, buxarlanır, duz var. Aydındır, burada 34-cü test tapşırığında 32 promil düzgün cavab variantımızdır. Sonra növbəti test tapşırığına biz keçirik. Növbəti test tapşırığımız 55-ci test tapşırığıdır. 55-ci test tapşırığında doğru olmayan, ümumiyyətlə, biz fikirləri biz müəyyən etməliyik, doğru olmayan fikir. Ural və Yordan çayları mənsəb okean səviyyəsindən aşağıdır. Ural dağları Xəzər dənizə, Yordan isə ümumiyyətlə Ölü dənizə töküldüyünə görə burada biz bilirik ki, onlar okean səviyyəsindən aşağıda yerləşir, mənfi hündürlüklərdədir, dərinliklərdədir. Ümumiyyətlə bu düzgündür. Eyr gölü mülayim iqlim qurşağında yerləşir. Eyr gölü. Eyr gölü ümumiyyətlə biz doğru olmayan fikri biz qeyd edəcəyik burada. Mülayim işıqlanma qurşağında yerləşir. Bəli, mülayim işıqlanma qurşağında yerləşir. Çünki tropiklərdən cənub daha cənubda yerləşir. Burada biz bunu düzgün ümumiyyətlə Eyr gölü mülayim işıqlanma qurşağında yerləşmir. Doğru olmayanları biz seçməliyik. Eyr gölü mülayim işıqlanma qurşağında yerləşir. Bəli, bu düzgün variantdır. Götürmürük. Avstraliya Matematik Sakit Okeana tökülən çayların düşməsi çox kiçikdir. Əksinə, dağlıq hissədə yerləşdiyinə görə Sakit Okeana tökülən çaylar daha çox düşməsi çoxdur. Burada 3 ümumiyyətlə səhv variantıdır. Səhv variantdır. Amudəriyyə sırdəriyyə çayların qidalanması qar və buzlaqlar suları fəal iştirak edir. Qidalanma üçün aid olan deyir. Bu da doğru fikirdir. Qar buzlaqla qidalanır. Niger çay hövzəsi 3 yarım kürədə və 2 işıqlanma. 3 yarım kürədə yerləşir də 2 işıqlanma qurşağında yerləşmir. 1 işıqlanma qurşağında yerləşir. Yəni burada bu düzdür, bu ümumiyyətlə səhv fikirdir. Niyasa gölü Afrika platform tektonik sınma zonasındadır. Bəli, doğrudur. Tanganyika gölü əyilmə yox. Burada elə sınma zonasında yerləşən göllərdəndir. Burada da 3, 5, 6 bizim düzgün cavab variantlarımızdır, cavablarımızdır. Sonra
56-cı test tapşırığına biz nəzər salaq. 56-cı test tapşırığında sxemdə M nöqtəsi mütləq hündürlüyü 1275 metrdir. Burada verilən M nöqtəsi 1275 metrdədir. 1275 metrdir. Ev nöqtəsi mütləq hündürlüyü isə, ev nöqtəsinin mütləq hündürlüyü isə 2125 metrdir. K N-dən axan çayın uzunluğu, K-dan N-ə axan çayın uzunluğu 680-dirsə, bu çayın orta meyilliyini hesablayın. Deməli burada biz 2125 metr ev nöqtəsi 1275 M-dir. Bunlar arasında fərq bərabərdir 850 metrə və bunlar arasında iki aralığın olduğunu biz müşahidə edirik. Bir aralıq və iki aralıq. Və bu 850 metri də 2-yə böləndə 425 metr olur. Yəni kəsmə yüksəkliyimizi tapırıq ki 425-dir. Yaxşı, ev məntəqədən yuxarıda yerləşən K məntəqəsini necə tapırıq? 2125-in üstə 425 gələndə eləyir 2550 metr K məntəqəsi. N məntəqəsinin hündürlüyünü tapanda N-in. N məntəqəsi 1275-dən 425-i çıxırıq, yəni bir aralıq olduğuna görə. Burada alırıq 800, N də bərabərdir 850 metrə. Deməli 2550 metrdən 850 metr çıxanda qalır burada 1700 metr. 1700 metr ümumiyyətlə K N arasında olan hündürlükdür. Bizdə də ümumiyyətlə çayın meyilliyi, otel meyilliyi deyəndə meyillilik bərabərdir. Ümumiyyətlə hündürlük daha doğrusu bölünsün onun ümumi çayın uzunluğuna bərabərdir, yəni kilometrinə bərabərdir. Çayın düşməsinin uzunluğa olan nisbətidir, belə qeyd edək. 1700-ü də 680-ə böləndə o da bərabərdir 2,5 metr bölünsün kilometr. Metr bölünsün kilometr. Bu da bizim düzgün cavab variantımız burada 56-cı test tapşırığında. 56-cı test tapşırığında bizim düzgün cavab variantımız olur. 2,5 kilometr bölünsün kilometr. Yəni meyillilik üsuluna istifadə edərək ümumi hündürlüyü biz həmin o çayın ümumi qolunun uzunluqlarına böldük, ümumi uzunluğa böldük məsafəyə. Burada düzgün cavab variantı 2,5 kilometr bölünsün metrdir. Sonra biz növbəti test tapşırığına keçid alaq. Növbəti test tapşırığımız 57-ci test tapşırığıdır. 57-ci test tapşırığında 1 Ross dənizi, 2 Beaufort dənizi, 3 isə ümumi ikisi ayrı olan bir xüsusiyyətləri biz qeyd eləməliyik 37-ci, ümumiyyətlə 57-ci test tapşırığında. 57-ci test tapşırığında biz qeyd etdiyimiz xüsusiyyətləri gəlin burada uyğunlaşdıraq, qruplaşdıraq. Coğrafi mövqeyinə görə adalar arası dəniz hesab olunur. İkisi də Ross və Beaufort da kənar dənizdir. Bunlar heç ümumiyyətlə A, heç bir variant uyğun deyil. Şef buzlaqlar ilə örtülüb səhhətdir. Bəli, bunlar qütb ətraf ərazidə yerləşənə görə bunlar ikisi də şef ümumiyyətlə səhhəti ilə örtülmüşdür. Buzlaqlar ilə qütb işıqlanma qurşaqlarında yerləşir. Bəli, bunlar ikisi də bu ümumiyyətlə Beaufort da şimal buzlu okean sahilində, yəni Şimali Amerikanın sahillərində yerləşən dənizdir. Şimal hissəsində Ross Antarktidanın sakit okean sahilində yerləşən dənizlərindəndir. Bu da düzgündür. B-C. 3-C, daha doğrusu D variantına baxaq. Sakit okeana aiddir. Sakit okeana Ross dənizi aiddir. Sakit okeana 1-ə D. 2-yə isə Şimali Amerika sahilində yerləşən isə Beaufortdur. Şimali Amerikanın şimal hissəsində yerləşən 1-ə D, 2-yə, 3-yə isə B-C aiddir. Sonra növbəti biz test tapşırığına baxsaq, digərləri isə situasiya ilə bağlı bir test tapşırığıdır. Situasiya ilə bağlı test tapşırığında, yəni ki 58, 59, 60-cı suallara da gəlin nəzər salaq. Ümumiyyətlə deyir ki, okeanda tədqiqat işləri aparan gəmi ekipaj və ekolotdan istifadə edərək AB çökəklilərə doğru səs siqnalı göndərdi. Bu səs siqnalı müvafiq olaraq 14 və 13.6 saniyə geri qayıtdı. İndi burada 58-də görək bunlar haqqında bizdən nə istəyir, nə tələbləri var. Deyir ki, A və B çökəklilərin dənliklərinin arasında fərqi hesablayın. Burada biz, dəyərli izləyicilər, bunlar arasında çökəkliklər fərqi, yəni ki, biz bilirik ki, saniyədə 1500 metr ümumiyyətlə qət edir bu. O səs siqnalı. Həmin o səs siqnalını burdan biz daha qısa məsafədə, daha belə deyək, hızlı şəkildə tapmaq üçün belə bir metoddan istifadə edə bilərik. Burada 14 və 13.6 dərəcə saniyələr bu iki məntəqə arasında geri qayıtmışdı. Bu dərinliklər arasında da fərqi də müəyyən edə bilərik bunlar vasitəsilə. Yəni 14-dən biz 13.6 metr saniyəni çıxırıq. Burada qalır 0,4 saniyə. 0,4 saniyə həmin bu nöqtələr bu çökəkliklər arasında dəqiqələr arasında fərqdir. Bu 0,4 saniyə ümumi şəkildə gedib qayıtmasıdır bu səs siqnalının. Ona görə bunu biz yarıya bölürük. Çünki bunun bir getməsi var, bir də qayıtması. Getməsi ilə onun belə deyək dərinliyinə qədər gedən bir zamandır. 0,4-ü də biz 0,4-ü də 2-yə böləndə 0,2 edir. Daha sonra biz bunu necə hesablayırıq? Daha sonra biz bunu 0,2, yəni bir ümumiyyətlə saniyədə 1 saniyədə ümumiyyətlə 1500 metrdirsə, ümumi dərinliyə gedən bir məsafə 0,2 saniyə isə x-dir. X də bərabərdir 1500-ü 0,2-yə vuranda 300 metrə bərabərdir. Yəni burada düzgün cavab variantımız 300 metrdir. Yəni bu sadə üsulu daha qısa üsulu ilə mən bunu qeyd etdim. Bunların hər birini ayrıca da hesablayıb bunlar arasında fərqi də çıxa bilərsiniz. Bu daha sadə, vaxta qənaət edən bir üsullardan biridir. 59-cu test tapşırığına nəzər salaq. 59-cu test tapşırığında bu çökəyin yerləşdiyi okean və bu okeanın şərq sahilləri boyu hərəkət edən soyuq okean cərəyanlarını müəyyən edin. Deməli burada görürük ki, bu okeanların
Təqribən biz qeyd edilən bu okeanın dərinliyi 14-13-sa 10-16 ümumiyyətlə saniyə gedib qayıdıbsa 14-ü 2-yə böləndə 7 saniyə 7-ni də 1500-ə vuranda hardasa 10 mindən yuxarı bir rəqəm alır, dərinliyi alır. Həmin o dərinlik də hansı okeanımızda olur? Sakit okeanda. Yəni 10022, 10265 Filippin çökəkliyi, Mariana çökəkliyi. Yəni bu dərinliklərin 10 mindən yuxarı olan dərinliklər daha çox bu sakit okeanda yerləşir. Ona görə bu çökəkliyin yerləşdiyi okean ilə sakit okean biz qeyd edəcəyik. Adına sakit yazacağıq. Sakit okean. Və bu okeanın şərq sahilində yerləşən soyuq cərəyanları, sahil materik boyu hərəkət edən soyuq cərəyanlarından Kaliforniya. Ondan sonra biz burada qeyd edə bilərik Peru cərəyanını, Kaliforniya cərəyanını. Bax bunlar şərq sahili boyu hərəkət edən iki cərəyan deyirsə, onları da biz qeyd edə bilərik. Deməli bu harda yerləşdi sakit okeanda və hansı cərəyanlar idi? Kaliforniya, Peru cərəyanları. Sonra və sonuncu 60-cı suala biz nəzər salaq. 60-cı sualda cədvəl verilib. Adalar, boğazlar hansıları bu çökəkliyə yerləşdiyi, okean çökəkliyin yerləşdiyi okeanda yerləşir. Yəni sakit okeanda yerləşir. Gəlin biz bunları nəzər salaq. Görə harda yerləşir. Məsələn Kuba adası ümumiyyətlə Atlantik okeandadır, Şri Lanka, Hindi, Hawaii, bəli, sakit okeandadır, Hawaii. Sonra Falkland Atlantikdir. Biz burada Filippini götürəcəyik. Filippin. Sonra Spitsbergen isə Şimal Buzlu okeandadır. Bunu götürməyəcəyik. Yəni biz burada Hawaii götürdük, Filippini götürdük adalardan. Gəldik boğazlardan. Polk boğazı Hind okeanda yerləşir. Bunu götürmürük. Tayvan boğazını götürürük. Bəli, Tayvan. Tayvanı götürürük. Hörmüz boğazı Hind okeanda yerləşir. Lanmaş Atlantikdə, Cənubi Atlantikdə, Tatar isə Metasaxalin adası ilə Avrasiya materikini ayıran boğazdır. Tatar boğazı bu da Metasaxalin okeanda yerləşir. Burada deməli 1-ə Hawaii adaları, Filippin, 2-yə isə Tayvan ümumiyyətlə boğazı ilə Tatar boğazı aiddir. Deməli dəyərli izləyicilər, bugünkü videomuzda coğrafiya sınavı, güvənin keçirdiyi coğrafiya sınavının izahları ilə sizi məlumatlandırdım, izahlarını verməyə çalışdım. Kanalıma abunə olmağı, dostlarınızla paylaşmağı və mənə dəstək olmağı unutmayın. Sağ olun, salamat qalın.